Zaqatala rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Tədbir zamanı üzərində küllü miqdarda narkotik vasitə daşıyan Gəncə şəhər sakini Vidadi Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Şəxs axtarış zamanı ondan 5 kiloqramdan artıq marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs ifadəsində həmin narkotik vasitəni Gəncə şəhərindən Zaqatalaya satmaq məqsədi ilə gətirdiyini bildirib. Faktla bağlı Zaqatala rayon polis şöbəsində cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir. Vüqar Heydərov, Əhməd Fərrux oğlu, Anar Rəhimov, APA TV.